Salam, hər kəsə xoş gəldik. Kanalıma xoş gəlmisiniz. Bu gün mən sizlərə 3-cü sinif ingilis dilindən bölmə 5, dərs 1-in izahını verəcəm. Family mövzusudur, ailə mövzusu. Read about John's family and discuss it with your partner. John'sun ailəsi haqqında oxuyun və yoldaşınızla müzakirə edin. Your father's or your mother's brother is your uncle. Atanın və ya ananın qardaşı sənin əmin və ya dayındır. Uncle həm əmi, həm də dayı deməkdir. Your father's or your mother's sister is your aunt. Atanın və ya ananın bacısı sənin bibin və ya xalandır. Yəni atanın qardaşı sənin əmin, ananın qardaşı Dayı, ancaq ingiliscə hər ikisinə uncle deyir. Atanın bacısı bibi, ananın bacısı isə xaladır. İngilislər hər ikisinə aunt deyir. Nənə grandma, baba grandfa, əlavə grandma da nənə deməkdir, grand pa da baba deməkdir. Aunt xala, bibi, uncle əmi, dayı, children Uşaqlar, son, oğ, dotə, qız övladı. Bunları ayrılıqdan mən sizə keçəcəm. Sadəcə indi qısa məlumat verdim. Z indi isə mətn oxuyaq. This is my family. Bu mənim ailəmdir. My name is Tom Brown. Mənim adım Tom Browndur. Mary is my sister. Mary mənim bacımdır. Andy Brown is my father and Kate Brown is my mother. Andy Brown benim atam, Kate Brown ise anamdır. Mike Brown is my uncle. Mike Brown ise benim emimdir. He is young. O cavandır. Young cavan demektir. En Brown is my aunt. En Brown benim halamdır. She is 32 years old. Onun 32 yaşı var. John Brown is my grandfather and Susan Brown is my grandmother. John Brown mənim babam, Susan Brown isə mənim nənəmdir. They are old. Onlar qocadırlar. My grandfather is 71 years old. Babamın 71 yaşı var. My grandmother is 68 years old. Mənim nənəmin isə 68 yaşı var. 2 Look at the picture and say the relation between them. Şəkillərə baxın və onlar arasındakı qohumluq əlaqəsini deyin. Yəni bax burdakı şəkli nəzərdə tutur. John babadır, Susan anadır, nənə điyəni e, uşaqları Anna, Mike və End idi. Endin Andy həyat yoldaşı Kate idi. Uşaqları isə Mary və Tomdur. İndi deyək, John Brown Marynin nəidir? John Brown Babadır. Mary ise nevedir? O zaman diyecek ki John Brown is Mary's grandfather. John Brown Mary'nin babasıdır. İkinci, Susan Brown Anna'nın. Neyidir? Anna, Susan anasıdır. Diyecek, Susan Brown is Anne's mother. Susan Brown, Anna'nın anasıdır. Andy Tom'un Andy Tom'un atasıdır. Andy, Bra Andy Brown is Tom's father. Andy Tom'un atasıdır. Anna Tom'un Tom ve Mary'nin halasıdır. O zaman diyecek. Ann is Tom and Mary's aunt. Beşinci. Mary Tom'un bacısıdır. Mary is Tom's sister. Mike Andy'nin kardeşidir. Mike is Andy's brother. Mike Tom ve Mary'nin emsidir. Mike is Tom and Mary's uncle. Tom and Mary Andy'nin uşaklarıdır. Tom and Mary are Andy's children. Digər çalışmamıza nəzər salaq. Look at the picture and answer the questions. Compare John's and Mehdi's families. E, Şekillərə baxaraq suallara cavablandıracağıq. John'un ailəsi ilə eynidir. Mehdi babadır, 65 yaşı var. Nənə Reyhandır, 61 yaşı var. Samir övladlarıdır, 35 yaşı var. E, deməli Vəfa Samirin həyat yoldaşıdır. Onun da 30 yaşı var və uşaqları Ayan 8 yaşı, Nəzrin 9 yaşı, Kamran 10 yaşı var. Who is Mehdi? Mehdi is Ayan's grandfather. Mehdi kimdir? Mehdi Ayanın babasıdır. How old is he? Onun neçə yaşı var? He is 65. Onun 65 yaşı var. Bu formada sizdə aşağıdakı sualları cavablandıracaqsınız. Məsələn, ikinci, Who is Reyhan? Reyhan kimdir? Mehdiyə uyğun olaraq uzlaşdıracağıq. Hamsını Mehdi'nin Mehdi, deməli belə uyğun ə, ayana uyğun olaraq yaza bilərik. Məsələn, Who is Reyhan? Reyhan kimdir? Reyhan is, məsələn, Ayans grandmother. Reyhan Aya'nın nenesidir. How old is she? Onun neçe yaşı var? She is 61 years old. Onun 61 yaşı var. Üçüncü sual. Who is Aya's father? Aya'nın atası kimdir? Aya's father is Samir. Aya'nın atası Samir'dir. How old is he? Onun neçe yaşı var? He is 35 years old. Onun 35 yaşı var. Dördüncü sual. Is Samir's, Samir, Samir Kamran's uncle? Samir Kamran'ın emsidir. Hayır, atasıdır. Onu cevap veririk. No, he is not. He is Kamran's father. O, Kamran'ın atasıdır. Is he 30 years old? Onun 30 yaşı var. No, he is not. Hayır, he is 35 years old. Onun 35 yaşı var. Is Vefa Nazrin's grandmother? Vefa Nazrin'in nənəsidir? Vefa Nazrin'in nənəsi deyil. Vefa Nazrin'in anasıdır. O zaman deyirik ki, No, she is not. She is Nazrin's mother. O Nazrin'in anasıdır. How old is she? Onun neçə yaşı var? She is 30 years old. Onun 30 yaşı var. 6-cı sual Who is Vefa and Samir's son? Vefa va Samir'in oğlu kimdir? Camran. Camran is Vefa and Samir's son. How old is he? Onun neçə yaşı var? He is 10 years old. Onun 10 yaşı var. 7-ci sual. Is Vefa Nazrin's aunt? Vefa Nazrin'in xalasıdır? No, she is not. She is Nazrin's mother. Onazrin'in anasıdır. 8-ci sual. Who is Ayan's brother? Aya'nın qardaşı kimdir? Kamran is Ayan's brother. Kamran Aya'nın qardaşıdır. How old is he? Onun neçə yaşı var? He is 10 years old. Onun 10 yaşı var. Is Samir Reyhansan? Samir Reyhan'ın oğludur. Yes. He is. Bəli. He is Reyhan's son. O Reyhan'ın oğludur. How old is he? Onun neçə yaşı var? He is 35 years old. Onun 35 yaşı var. Who is Samir's father? Samir'in atası kimdir? Mehdi is Samir's father. Mehdi Samir'in atasıdır. How old is he? Onun neçə yaşı var? He is 35 years old. Onun 35 yaşı var. 4 nömrəli çalışmada read the lettered combinations and the words, write them in your notebook. Hərflərin verdiyi səsləri oxuyuruq, sözlərə uyğun olaraq və həmin dəf sözləri dəftərə yazırıq. TH hərfləşməsi əslində 2 səs verir: z və s səsini. Sadəcə burada z səsini öyrənirik hələ ki. Belə ki, iki sait səs arasında TH hərfləşməsi z səsini verir. Məsələn, mother. Burada fikir versəniz, o sait i saitdir və bu zaman TH hərfləşməsi bu formada z səsini verir brother sözündə də yenə də iki sait səs arasında işlədilir və z səsini verir. weather hava sözündə də iki sait səs arasında işlədilir və z səsini verir. Ümumilikdə th hərfi birləşməsi iki sait səs arasında və bir də əvəzliklərlə işlədilərkən z səsini verir. Məsələn, this deyə bilərik. This bu. that zat o vəsairə deyə bilərik. They onlar, e, z-yə onların vəsairə deyə bilərik. Z səsini verir. 5 nömrəli çalışmaya baxaq. Read the description and say who the people in the picture are. Oxuyun və şəkillərdə kimlər olduğunu deyin. Is that boy with brown hair your brother? Qəhvəyi ə, saçlı oğlan sənin qardaşındır. O qəhvəyi saçlı oğlan sənin qardaşındır. Oh yes, he is. That is my brother. Bəli, odur. O mənim qardaşımdır. His name is Ziya. Onun adı Ziyadır. İkincide. Is that woman with black hair and blue eyes your mother? Qara saçlı, o qara saçlı və mavi gözlü qadın sənin anan. Eh, təhətd da, anandır. No, she isn't. Xeyr, o deyil. That's my aunt. O mənim xalamdır. Are they your grandfathers? Bunlar sənin babalarındır? Yes, they are. They are my grandfathers. Bəli, onlardır. Onlar mənim babalarımdır. I love them very much. Mən onları çox sevirəm. 4-cü də. Who is the woman with short hair and gray eyes? Eh, ka eqsa saçlı, gö e, boz gözlü, yani gözləri ala gözlü qadın kimdir? She is my grand mother and my mother's mom. O mənim nənəmdir, anamın anasıdır. Her name is Zarifa. Onun adı Zərifədir. İngilis dilində mother də anadır, mam də, mami də deyə bilirlər, ana deməkdir. And that is my father's mom. Və o isə mənim atamın anasıdır. Her name is Sevda. Onun adı Sevdadır. 5. Is the man with black eyes your uncle? Qara gözlü e, kişi sənin əminidir? No, he isn't. Xeyr, o deyil. That's my dad. O mənim atamdır. Dad də ata deməkdir. 6 nömrəli çalışma. Write the correct word. Düzgün sözləri yazaq. 1-ci də Your mother's brother is your Ananın qardaşı sənin uncle dayındır. Uncle sözü olacaq orada. B variantında your father's sister is your sənin atanın bacısı sənin aunt bibin olacaq. Bibi sözüdür aunt. C variantında your father's brother is your sənin atanın qardaşı sənin uncle əmindir uncle sözü olacaq orada da D variantı your father is your grandmother's sənin atan sənin nənənin son oğludur. E variantında your sister is your father's sənin bacın sənin atanın daughter qızıdır. daughter sözü olacaq. F variantında your brother is your mother's Sənin qardaşın, sənin ananın san oğludur. San söz olacaq. C variantında your mother's is your mother's daughter is your sənin ananın qızı sənin sister bacındır. Sister söz olacaq. 7-də add one out biri fərqlidir. Baxaq çalışmamıza. 1-ci də father ata Mother ana, job peşə, sənət, aunt xala. Burada fərqli olan jobdur, peşə, sənət. Çünki onlar ailəyə aiddir, ancaq job, peşə, sənətdir. İkinci də doctor həkim, book kitab, teacher müəllim, driver sürücü. Burada book fərqlidir. Çünki doctor həkim, teacher müəllim, driver sürücü peşələrdir, ancaq kitab isə Sadəcə bir əşyadır, isimdir. 3-cüdə brother qardaş, sister bacı, mother ana, family ailə. Burada fərqli olan family sözüdür, ailə sözüdür. 4-cüdə father ata, brother qardaş, praise pozan, daughter qız övladı. Burada isə fərqli izədir. Çünki burslar ailəyə məxsus idi. 8 nömrəli çalışmada Write 5 or 6 sentences about your family. Ailəniz haqqında 5 və ya 6 cümlə yazın. Misal: Example: My family is big. Mənim ailəm böyükdür. Bu formada arım keç bacım, neçə qardaşım var, ailədə neçə nəfərik, kimlər, məsələn, neçə yaşı var. Bu formada 5 və ya 6 cümlə Yəza bilərsiniz. Bu günlük dərsimiz bu qədər. Sağ olun. Digər dərslərdə görüşənədək. Əgər videonu bəyəndinizsə, abunə olub like atmağı unutmayın. Sağ olun.